Son günlər Qarabağda ermənilər tərəfindən dalbadal atəşkəs pozulub. Qarşı tərəf bizə qarşı müxtəlif mövqelərdə səngərlər qazmağa başlayıb. Azərbaycan Müdafiə Nazirliyi erməni silahlı dəstələrinin etdiyi qanunsuz əməllərə görə həm Rusiya tərəfi, həm də ermənilərin özünə dəfələrlə xəbərdarlıq edib. Artıq dünən ordumuz antiterror əməliyyatına başlayıb. Dünən gecə ordumuzun Qarabağda apardığı antiterror əməliyyatları zamanı bir qrup erməni silahlıları tutulub. Həmin görüntünü təqdim edirik. Yoxlamız öz bağlısın başın. Yoxlanan əllərlə bağlıdır. Bunları bu ştatdan çıxarmaq lazımdır əynində. Bunlar Xocalıda biraz zulüm eləyiblər. Bunlar zulüm eləyiblər. Hələ dalı gəlir. Gəlirmi?